Salam dəyərli izləyicilər. Bu gün tropik işıqlanma qurşağı daxilində şaquli cisimlərin kölgəsinin dəyişməsini öyrənəcəyik. Birinci başlayaq 22 dekabrdan. 22 dekabr tarixində bilirik ki, günəş cənub tropik üzərində zenitdə olur, yəni 23.5-dən. Günəş səhər-səhər çıxan zaman bilirik ki, günəş şərqdə çıxır, qərbdə batır. Şərqdə çıxdığı üçün yalnız cənub tropik üzərində cismin kölgəsi qərbə digər yəni ekvator və şimal tropikində ümumiyyətlə cənub tropikindən şimalda qalan bütün məntəqələrdə səhər-səhər kölgə şimal qərb istiqamətində düşür. Günortaya yaxınlaşırıq. Günortaya yaxınlaşdığımız üçün artıq cənub tropik üzərində günəş zenitdə olduğu üçün burada şaquli cisimlərin kölgəsi olmayacaq. Digər məntəqələrdə isə yəni cənub tropikindən şimalda qalan məntəqələrdə şaquli cisimlərin kölgəsi saat 12:00-da 0 dərəcə azimutu, yəni şimalı göstərəcək. Sonra gələk günəş ekvator üzərində zenitdə olanda. Ekvator üzərində zenitdə olanda, baxın kölgələrin artıq istiqaməti fərqli olur. Ekvatorda səhər-səhər günəş şərqdə göründüyü üçün kölgə qərb istiqamətinə düşür, yəni 270 dərəcəlik azimutla. Şimal tropik üzərində şimal qərbə, cənub tropikində isə cənub qərbə doğru düşür. Günortaya doğru yaxınlaşırıq. Ekvator üzərində şaquli cisimlərin kölgəsi olmur. Bu zaman şimal tropiki üzərində olan cisimlərin kölgəsi şimal azimutu, cənubda isə cənub azimutu. Yəni bu saat 12:00-a aiddir. 12:00-da zenitdə olur. Sonra günəş qüruba doğru gedəndə isə cisimlərin kölgəsi istiqamətini bu formada dəyişir. Və yaxud da şimal tropik üzərində günəş şərqə çıxır. Şərqdə çıxdığı üçün şaquli cisimlərin kölgəsi qərb istiqamətinə düşür. Amma ondan cənubda qalan bütün məntəqələrdə cənub qərb istiqamətinə düşür səhər-səhər kölgələr. Şimalda qalan məntəqələrdə isə kölgələr düşməlidir şimal şərq istiqamətində. Günəş tropikə doğru yaxınlaşır, yəni günortaya doğru yaxınlaşır. Və görürük ki, tropikdə artıq cismin kölgəsi olmur və ekvatorda, cənub tropikdə və cənub tropikdə, yəni cənubda qalan hissələrdə kölgə 180 dərəcəli azimutdur. Yəni, cənub istiqamətini göstərir. İndi isə tropiklərdən kənar ərazilərdə olan şaquli cisimlərin kölgəsinin dəyişmə istiqamətini göstərəcək il ərzində. İl ərzində günorta vaxtı əsas bizə lazımdır. Bax, səhər-səhər günəş bilirik ki, tropiklər arasında zenitdə olar. Yəni, fərqi yoxdur. Ekvator üzərində olsun, tropik üzərində olsun və yaxud da digər tropiklər arası bir enişdə olsun. Heç bir fərqi yoxdur. O zaman görürük ki, səhər-səhər günəş şərqdə çıxdığı üçün şimal yarımkürəsində şaquli cisimlərin kölgəsi şimal qərb istiqamətində, cənub yarımkürəsində isə cənub qərb istiqamətində düşür. Günorta vaxtı isə şimal yarımkürəsində olan şaquli cisimlərin kölgəsi, yəni şimal tropikdən şimalda qalan ərazilərdə olan şaquli cisimlərin kölgəsi şimala doğru yönəlir. 0 dərəcə azimutu göstərir. Cənubda isə 180 dərəcə azimutu göstərir. Bu saat neçə üçün doğrudur? Saat 12:00 üçün. Günorta üçün yəni. Günortadan sonra artıq günəş qərbə doğru keçdiyi üçün artıq kölgənin istiqaməti dəyişir. Və görürük ki, şimal yarımkürəsində olan şimal şərqə doğru yönəlir günəş batanda, cənubda isə cənub şərqə doğru yönəlir. Günəş nə qədər kiçik bucaq altında düşürsə, kölgənin uzunluğu bir o qədər artır. Yəni, günəşin düşmə bucağı ilə kölgənin uzunluğu tərs mütənasibdir. Günəşin düşmə bucağı artanda kölgə azalır. Günəşin düşmə bucağı kiçiləndə, azalanda yəni, görürük ki, kölgənin uzunluğu get-gedə artır.